Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halaiqi ecma'in. Ba'isil enbiya'i vel mursalin. Khaliqis semavati vel arazin. Summa salatu ve salamu ala seyyidina ve nebiyyina ve tabibi kulubina. Ve şefi'i zunubina habibina. حبيبنا وحبيب العالمين أبي القاسم محمد صلى الله عليه وآله وسلم ولعن الدائم على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين الذين بذلوا محجهم دون الحسين عليه السلام. Bildiğimiz gibi Aşura'nın hadisesini siz azizlerimize mektellerde ve hutbelerdeki söyledik. Bu iki gün yuxusuz olmağınıza bakmayarak, geceleri əhya saxlamağınıza baxmayaraq, yenə də eşqi Hüseyin ibn Əli bizləri bu axşam, bu Şam-ı Qəriban gecəsi. Niyə bu gecəyə Şam-ı Qəriban deyirlər? Tarixin yazdığına görə bu gecəni Kərbəlada qaldılar. O ki, şəhadətə yetişənlər yetişdilər, qaldılar bu gecəni ta sabah. Məhərrəmin 11-ci gününün, yəni sabah günorta namazını icam, əsr vaxtı, axşam çağına qədər hələ Kərbəladan çıxarmamışdılar əsrləri. Çünki məlun Ömər ibn Səd məşğul idi öz ordusundan qətlə yetirilənləri dəfn eləməyə, yerbeyir eləməyə. Bu gecəni qalıblar. Amma sizə də sualım. Əgər İmam Hüseyn kimi şəxsiyyəti Qəmər-i Munir-i Bəni Haşim Babül Həvaiz Həzrəti Əbəlfəzl kimi qeyrətli bir Haşimi cavan, özündən başqa üç qardaşı Əli Əkbər, Qasim, Oğun, Cəfər, Fəzl, Abdullah ta bu şəhidlər ki gedib sizə sualım, axşam necə bir axşam olar? Əsrlər üçün necə bir gecə ola bilər? Odur ki, hətta şam belə yandırmadılar. Gecə bu şəxsiyyətlər ki, dünyanı dəyişmişdi, şəhadətə qovuşmuşdu, hamısı yığışmışdı xanım Zeynəbin o qəhrəmanı Kərbəlanın üçün İmam Hüseyn əleyhissalam, oğlu İmam Zeynül Abidin məriz olduğundan, xəstə olduğundan xanım Zeynəbə tapşırmışdı. Amma bu eşq ki səndə var, bu gecə gəlmisən, istəyirəm bu ağamız Hüseynin məclisi ilə bağlı və Hüseynin məclisində ki adətən qara köynək, qara şərf və müəyyən qarı ilə bağlı olan nələrsə qollarda olar, həqiqətdə bu bir təbərrükdir. Bir rəmzdir. Bəzən bu günləri deyirlər, bu qaranın sənin dərdüvə nə dəyəcəyi var? Və yaxud bundan təbərrük mü olar cansız bir əşya köynək? Biz çalışdıq hər dəfə xütbəmizdə bizim o cavanlarımızın şuurlarına atılan o zəhərli oxlardan, şübhələrdən bir neçəsini kənarlaşdıraq. Bugün gündəmimizdə özlərini İslamçı adlandıranlar, həqiqətdə İslamın qara ləkələri olan insanlar bu cür məzhəb daşıyıcılarının zehinlərinə şübhə toxumu səhməkdədirlər ki, bu qara köynəkdən insana nə olar? Məyər bu köynəkdən təbərrük olar? Gələn şiə cavanı oxuya və ayıq ola bu cür dinsiz insanlara elə Quranla cavab verə. Sizə də sualım, belə bir söz deyən insanlara sözüm bundan ibarət ki,
Meğer Kur'an-ı Kerim'de Allah Muteal Sure-i Yusuf'da o ki Yusuf'un hicranına, oğlunun hicranına Hazreti Yakup peygamber ki o kadar ağlamıştı, ta ağlamaktan gözü tutulmuştu. Belki çoxlarınız filmine de bakıpsız. Hatta akşamüstüler çıxardı, deyirdi mən oğlum Yusuf'un ətrini hiss edirəm. Oğlum ölməmiş kimi diridir deyə mənə. Sözüm bunda, o ki ağlamaqdan gözü tutulmuşdu. Baxın, o qardaşlarıyla görüşəndə Həzrəti Yusuf öz köynəyini yolladı atası Yaquba. Məyər Qur'an demirmi ki, Fartaddahu Besira, o nümayəndə ki tərəfindən Həzrəti Yusuf öz köynəyini atasına yolladı. Köynək atasına çatsa, atası o köynəyi gözünə sürtür və gözü açılır. Məyər bu köynəkdə bu qüdrət hardan? Allah edə bilməzdimi ki, köynəksiz elə Həzrəti Yaqubun gözünü açsa? Edə bilərdi. Amma istədi bizə bir təbərrükün nə olduğunu. Həzrəti Yusufun əgər köynəyi bu ecaza Qur'an deyir malikdirsə, elə ağamız İmam Hüseyn əleyhissalamın o əzasına geyilən, onun məclisində iştirak edilən köynəkdə də o ecazı Allah yarada bilər. Məyər Sure-i Yasin ayə 83-də Allah mütəal buyurmur ki, İza əradəllah li şeyin kun fəyəkun. Allah nəyin olmasını iradə etməsi yetər ki, onu iradə etsin, o da ola. Nəinki ol deyəndən sonra ola. Bu zamanca gecikmək mənasına gəlir. Onun olmasını iradə etməsi həmin bir şey baş verər. Odur ki, bir şairin dilindən, axı adətən Allah burada olan hər kəsə, ağamız Hüseynin məclisi hörmətinə Kərbəlanı nəsib eləsin inşallah. Adətən Kərbəlaya gedənlər, görürsən özlərinə yazılı üstündə ayə, ayətül kürs, Qur'an-ı Kerimdən xüsusi yazılmış ayələrlə yazılan kəfən götürürlər və vəsiyyət edirlər ki, mən dünyamı dəyişəndə məni bu kəfənlə dəfn eləyəsiz. Yəni, Qur'an-ı Kerimin ayə ehtiramına, hörmətinə, insanın bədəninə qəbrin əzabı olmaya, ruhunun, cisminin təlatumu, istirabı olmaya, zahida, hükmə məni ayə yazılmış kəfənə. Hamı can atır, ayə yazılan kəfənə özünü bükə, vəsiyyətini o cür eləyir. Zahida, hükmə məni ayə yazılmış kəfənə. Neyləsin ayə günahı ilə bəzənmiş bədənə. Axı mən bir ömr dünyada yaşadım, Allah deyənləri icra eləmədim axı. Neyləsin ayə günahı ilə bəzənmiş bədənə. Başımə bağla Hüseyn qarəsini bəsdi mənə. Əgər o ziyarətlərdə və hədislərdə ki var, biri əgər ağamız Hüseynin zəvvarı ola, onun məclisində əyləşə sinə vura, diz vura, ağamız İmam Hüseyn əleyhissalam qəbrin ilk gecəsi gələr. Nəkir-i münkiri insan görəndə, istirab, nicaran, narahatlıq hissində olanda, deyər bu mənim qəbrimin zəvvarı olur. Bu mənim adıma qurulan məclislərdə iştirak edim. Var ümidim, ağa əvvəl gecə imdada gələ. Biz həqiqətdə gözlərimizi bu məclislərə tikmişik. İbadəti, itaətimizi biz kamil şəkildə icra etmirik. Var ümidim ağa əvvəl gecə imdada gələ, oğlunun xatirinə Həzrəti Zəhra da gələ, çün Hüseyn olan yerə xanım Zəhra da gələ. Bu məclisə nəzarətçi, bu ağlayan gözyaşlarınızı yığan xanım Zəhradır. O zamani ki düşəcək qan ürəkim vahiməyə, var ümidim şəhi ətşanə xanım Zəhraya.
Elə ki, nəkir münkiri görəndə narahat olacam, ümidimi bəsləmişəm. Var ümidim şəhiyyət şanə xanım Fatimiyə, o çatın vəxtə mənim xahişimə, yox demiyə, Fatimə süfrəsinin albu qazasın yemişəm. Mən həmi Hüseynin məclislərində, teşküzarlıqda su içmişəm, şərbət içmişəm və Hüseynin adına açılan süfrədən xörək yemişəm. Fatimə süfrəsinin albu qazasın yemişəm, neçə il bəzmində, bəzmi əzasında əyləşib Hüseyn vay demişəm. Bu Hüseyn məclisində oturmaqladır bizim ümidimiz. Həqiqətdə bugün Əhl-i Beyt əleyhimussalam üçün çox çətin günlər oldu. Yazırlar, tam məxtəl zikri müsibət deyəm, qəsdimiz xütbə etməkdir. İnşallah əziz Məddah Hazırıza qardaşımız xidmət göstərəcək. Şam-ı Qəribanda baş olanlar, baş verənlərdən deyəcək hadisələrdən. Amma istəyirəm bir neçə kəlmə ilə qəlbimizi bu gecədə bir anlıq iştirakçı olaraq təsəvvür edək, qəlbimizi bu gecənin hadisəsinə hazır edək. Bugün Aşuranın günündə ta son qurbanını Allah yolunda ağamız İmam Hüseyn əleyhissalam verdikdən sonra yazırlar, gəldi bir-bir səslədi, ya Səkinə, ya Ümmə Gülsüm, ya Zeynəb, ya Rüqəyyə, əleykünnə minni, əssəlam. Hamısın yığdı, qızım Səkinə, qızım Rüqəyyə, bacım Zeynəb, Ümmə Gülsüm, əleykünnə minni, əssəlam. Həzrət istir vida eləyə yaxınlarını, dedi sizə məndən salam olsun. Sizə məndən salam olsun. Vidalaşmaq istədikdə, salamlaşmaq istədikdə Fizzə kənizi idi. Dedi Fizzə, o köynək ki sənə əmanət vermişdim, o əmanəti qaytarasan. Sün Fizziyə xanım Zəhra salamullahi əleyha İmam Hüseyn əleyhissalam körpə olanda ağlaya-ağlaya xanım Zəhra ona laylay çala-çala ona bir köynək toxumuşdu, pəşmin ağqədən, dəvə yunundan bir köynək toxumuşdu. Çünki ağamız Hüseynin necə şəhadətə yetişəcək xəbərini Peyğəmbərimiz qızı Zəhraya demişdi, danışmışdı. Uşaqlığında Hüseynə laylay çala-çala, laylay deyə-deyə, ağlaya-ağlaya o gecələr, o məzlumə şəhidə Siddiqi-i Kubra, xanım Zəhra bir köynək toxur və onu Fizziyə əmanət verir. Deyir, o zaman, o vaxt ki, oğlum Hüseyn istədi sizlən sağollaşa, vidalaşa, meydana gedə, o zaman bu köynəyi verginən geyinsin və o zaman mən yaşamaram, mənim səlamımı oğlum Hüseynə söylə. Fizzə deyir, elə ki, Hüseyn ibn-i Əli dedi Fizzə, o anamın yadigarını gətirginən, o köynəyi gətirginən mənə. Deyir, gəldim o sandıqdakı bir həfazət ilə, bir qorunmən şəkildə qoruyurdum onu, üstünə nələrsə qoymuşdum, onu alta qoyam. Üstündən götürdüm, altdan köynəyi əlmə götürəndə əllərim əsdi, Fizzə nəql eləyir, əllərim əsdi. Çağırdım, ya Zəhra, gəlginən, oğluva bu köynək ki kəfən əvəzidir özün təqdim elə və tapşırmışdın məbada bu köynəyi gətirəndə bacım Zeynəb əyan ola bilə. Fizzə sənə tapşırıram bu köynəyi götürəndə bacım Zeynəbin xəbəri olmasın. Fizzə deyir mən ağlar bir halda əlim əsə-əsə mən götürdüm köynəyi. Xeymədən çıxanda xanım Zeynəblə qarşılaşdım. Dedi Fizzə, nədən əlün tütürür, nədən əlün əsir, istədim gizlədəm. Dedi, bu köynək nədir, bu köhnə pirahən köynək nədir? Ta İmam Hüseynə ki mən söz vermişdim, özümü yetirdim Hüseyn məhzərinə.
Sən demişdi bacım Zeynəb bilməsin. Özümü yetirdim Hüseyn məhzərinə. Hüseyn ibn Əli Fizzədən köynəyi aldıqda xanım Zeynəb bunu gördükdə buyurdu anamın yadigarı. Ay anamın oğlu neynirsən bu köhnə pirahəni köynəyi? Dedi bacı Zeynəb əgər aparmasalar cismimə kəfəndir bu köynək. Bildi ki, tə qardaşı meydana gedir, qayıtmaya. Bir eşqi Hüseyn, eşqi Zeynəb. Əgər istəsin dünyada sən Hüseynlə Zeynəb arasında, o bacı qardaş arasında olan eşqi axtarasan, tapa bilməzsən. Deyir, bacı qardaş qol boyun oldular. Bir gün belə hicrana tab edə bilməyən o toy hadisəsini, qissəsini danışmışdıq, işarət etmişdik. Amma əbədiyyət hicranına qovuşurlar. Gör, necə bir səhnə olar, necə bir hal olar. Deyir, o qədər bacı qardaş qol boyun oldular, ağladılar, hər ikisi qəşş elədi. Hər ikisi özündən getdi, aylanda dedi bacı Zeynəb, mən getməliyəm. Cəddim Rəsulullahın dinindən himayə etməliyəm. Mən vuruşmalıyam, meydana getməliyəm. İmam Hüseyn əleyhissalam elə ki, Zülcənaha süvar olur. Zülcənaha süvar olduqda, qəmgin halda, qüssəli halda getdikdə arxadan bir balaca qız uşağının səsini eşitdi. O balaca bala Rüqəyyə ya bir tarixdə adı Səkinə, səsləndi, atacan, mən üzr istərəm övladı olmayan aramızda qardaşlarımdan, bacılarımdan. Allah bu gecənin hörmətinə, Allah onlara gözəl paylarını verməklə sevindirsin inşallah. Görərsən, o qız uşağı ola, oğul uşağı fərq eləməz. Bu qız uşağında daha çox olar. Biləndə ki, ata evdən çıxır, harasa gedə, onu götürməyəndə özünü yerə vurar, ağlayar, ta atası dönə, onu qucağına götürər. O Rüqəyyə 3 yaşlı bala dayandı. Atası atın üstündə, amma bu gəlmədi, dayandı. Dedi, atacan, gedirsən, amma mənlə görüşmürsən. Məni yetimə qoyub gedirsən. Deyir, İmam Hüseyn əleyhissalam bu 3 yaşlı balası qızın, bu Səkinənin sözlərinə dözəlmədi. Atdan indi aşağı düşdü. Bağırına bastı qızım, niyə belə deyirsən? Bir qəlbini aldı, əlini çəkdi başına. Xanım Rüqəyyə başladı ağlamağa. Dedi, qızım, niyə ağlayırsan? Dedi, atacan, Müslümin şəhadət xəbəri gələndə gördüm onun balalarını qucaqladın, əlini başına çəkdin. Həzrəti Əbəlfəzl əmim Əbbasın ölüm xəbəri gələndə oğlanlarının, uşaqlarının başına əl çəkdin. İndi sən mənim başıma əl çəkirsən, mən yetimə qalacam deyə. Sən sağ qayıtmayasan deyə başıma əl çəkirsən. Dedi, qızım, belə demə. Bastı bağırına atadı bir Hüseyn ola, bir 3 yaşlı o dilli dilavər Rüqəyyə Səkinə ola. Dedi, atacan, niyə gedirsən? Dedi, qızım, gedəm sizə su gətirəm. Axı 3 gündür susuzsuz, susuzluqdan əziyyət çəkirsiniz. Dedi, atacan, əgər bizim su istəməyimizə görə gedirsənsə, ömrümdə nə qədər canımda ömrüm var, su sözünü dilmə gətirmərəm. Bir də su sözünü dilmə gətirmərəm, ta meydana getməyəsən, xeymələrdə olanlara deyərəm, əl-ətəş, əlma deməsinlər, su, susuzuq deyə səslənməsinlər. Atacan, getmə ginən. İmam Hüseyn əleyhissalam aldı qızı Rüqəyyə qucağında, yazırlar qəşş elədi. Bir anlıq düşündü, həzrət istədi ki, xanım Rüqəyyə yuxuya gedib, bunu verə bacısı Zeynəbə və qətligaha yollana. Təqdim etmək istədikdə o 3 yaşlı bala oyandı. Oyananda dedi, atacan, razıyam, gedəsən meydana. Dedi, qızım, nə səbəb oldu, nə amil bahis oldu, biraz bundan öncə ağlayardın, yalvarardın, atacan, getmə ginən, bəs indi deyirsən, gedəsən, buyurur atacan,
Aləmi rüyada anam Zəhranı gördüm. Gördüm yuxuma gəlib buyurur oğlum Hüseyn mənim qonağımdır. Onu yubatma cinən, onu yubatma cinən. Qoy gəlsin meydana. Atacan, anam Zəhra qonağısan, səni yubatmaq istəmirəm. Əlqissə, Əlqərəz, Hüseyn ibn Əli o yarlarından, o dilavərlərindən, o balalarından ki ayrıldı, gəldi meydana. Da necə qətlə yetirildi, sözüm onda yox, zikri müsibətimiz onda yox. Elə ki, ağamız İmam Hüseyn əleyhissalamın qolunu qət elədilər, qələm elədilər, kəsdilər o məlunlar. Yazırlar, ağamız İmam Hüseyn əleyhissalam sağ tərəf üstə, üzü üstdən atdan yerə gəldi. Yerə gəldikdə Zülcənahın üstündən düşdükdə, o Zülcənahın ağamız İmam Hüseynə mərifəti vardı. Meydandan o qovdalı qətligahdan gəldi xeymələrə sarı. Bir şihə çəkdi atın o özünə məxsus ki səsi olar. Deyir, necə ən sonuncu olaraq Rüqəyyə o səkinə yola salmışdı atasını. Atın səsini eşidəndə xeymədən ilk çıxanda Rüqəyyə oldu. Dedi, atam bəlkə qayıdır, bizə su götürüb. Amma çıxanda gördülər ki, Zülcənah qayıdır Hüseyn ibn Əli üstündə yox. Zülcənah qan içərisində nizə bu xəncərlər, şəmşirlər yeri, əmudi ahəni əmudilər yeri. Hamı bino ilə Zülcənah dayanıb, o Üsəray Kərbəla, Kərbəlanın əsirləri hamısı Zülcənahın, hərə bir noib dillə Zülcənahdan bir sözlər. Xanım Zeynəb səsləndi Zülcənah, axı sən gedəndə qardaşım Hüseyni aparmışdın, qardaşım Hüseynlə getmişdin, bəs Hüseynimi neynədin? Bəzisi əmsini, amma 3 yaşlı o bala körpə, Zülcənaha gör nə söylür, mərhum Seyyid ibn Tavuz lühufda qeyd eləyir. Səsləndi, həl suqiyə əbi, əm qutilə ətşana. Zülcənah, səndən bir soruşacağım sual var. Atam meydana gedəndə susuz idi. De görüm, atama su verdilər, qətlə yetirdilər. Yoxsa atamı susuz halda ətşan, ətşan halda qətlə yetirdilər. Elə ki, əzizlər, bu gecə bildiyimiz kimi qaldılar, gəldilər o ki, hücum etdikdə İmam-ı Zeynül Abidin əleyhissalamın yanına dedilər, xanım Zeynəb soruşdu ki, ay keçənlərin yadigarı, qalanların pənahgahı, əlimizdən gedənlərin yadigarı, qalanların isə ümidi. Bunlar ki, hücum etdikdə biz nə edək? Həzrət o bimarara ağa, ağlar halda buyurdu, əleykünnə bil farar. Nə qədər bacarırsınızsa qaçasınız. Hücum eləyəndə mən də mərizəm, vuruşa bilmirəm, difa edə bilmirəm, məni də məzur biləsiniz. Amma nə qədər eləyə bilsiniz, qaçasınız, uzaqlaşasınız. Əlqissə, Əlqərəz, bugünün əsrində axşam qurubundan qabaq o qəhrəmanı Kərbəla axı qətligaha yaxın gələ bilmirdi. O Kərbəlada olanlar bilir. Təlli Zeynəbdən o ki indi də qalıb, xanım Zeynəb o təpənin üstündən çıxıb meydana baxardı. Elə ki Hüseyn ibn Əlini bütün bu hadisə dayandıqdan sonra bitdikdən sonra xanım Zeynəb salamullahi əleyha o qovdalı qətligahda bir-bir gəlir. O başsız cəsədlərin, cənazələrin, bədənlərin üstünə. Xanım Zeynəb xeymədən çıxır, xeymədən kənarlaşdıqda o balaca bala, o Rüqəyyə Səkinə də bibisinin ardıca gəlir. Deyir, xanım Zeynəb gəlir əlamətindən, o köynə köhnəydən İmam Hüseyn əleyhissalamın o başsız bədənini görür və başlayır danışmağa. Hələ cəsədə yaxınlaşmamış kənardan görüb danışa-danışa cəsədə həzrətin bədəninə yaxınlaşanda xanım Rüqəyyə yazırlar bu hadisəni görəndə soruşur əmməti, haza nə üçün mən? Bibi can, Bibi Zeynəb, bu kimin bədənidir, kimin cəsədidir? Çün atası Hüseynin başı bədənində yox idi.
hanım Zeynep deyir, qaldım axı mən necə bu 3 yaşlı balıya deyəm, hazan əşu əbik, bu sənin başı daldan kəsilən atovun bədəlidir. Deyir, qaldım mən necə deyim, soruşdu əmməti, hazan əşu mən, ay bibi Zeynep, bu kimin bədəlidir, bəs mənim atamın cənazəsi, bədəli harda? Deyir, mən cəsarət tapıb deyə bilmədim. Amma əlamətindən tanıdıqda xanım Rüqəyyə biləndə ki, atasının bədənidir, qollarını açdı, o qədər ağladı, ağladı, ta qəşr oldu. O məlun Ömər ibn-i Səd gördülər ta bu balanı bu cəsəddən ayıra bilmirlər, bir taziyanı ilə o 3 yaşlı balanı vura-vura ayırdılar atanın cəsədindən. Çox çətin oldu əhl-i beyt üçün bu gecəni ki onlar qaldılar. Bir istirəm olmuş son olaraq sözümdə bir hekayəni deyəm. Bildiyimiz kimi cəsədlər qaldı Kərbəlayı Müəllada, Səhra-i Kərbəlada, o isti qumlar üstündə. Elə ki, Niziyə zamanə imamı, behiştin cavanlarının ağası, Peyğəmbərin gözünün nuru olan Hüseynin başını vurdular Cidayə Niziyə. O məlun Yəzidin ordusu qoşunu gətirirlər, yazırlar bu Suriyada Hələblə Həmus arasında Qinnisirin adlı bir məntəqə vardı. Gecəni orada dayandılar. Həmin yerin yaxınlığında bir kilsə vardı. Deyir, həmin kilsədə bir rahib vardı. Bu rahib gördü ki, nizədə bir kəsik baş var, amma bu başdan nur təcəlli eləyir. Bu kəsik başdan nur təcəlli eləyir. Deyir, gəldi o əsgərlər ki, Hüseyn ibn Əlinin başını nizədə tutmuşdular, tarix yazdığına görə 10,000 dirhəm bi onam dağdı. 1,000 dirhəm onlara pul verdi ki, siz ki gecəni bu qinli seyrində qalasınız, bu gecəlik, bu başı bir gecəlik mənə verəsiniz, özümlə aparam mən bu kəsik başı kilsiyə. Onsuz gecəni ki burada qalasınız, hərəkət eləyəndə bu başı gəlib məndən alarsınız. Deyir, elə ki bu başı götürdü, gətirdi hərəmə, öz kilsəsinə. Dedi, qurbanın olum, ay yaralı baş, kimsən? Qoyub başı qabağına bu rahib, bu kəsik başla danışır. Dedi, qurbanın olum, ay yaralı baş, kimsən? Boyanıb başdan axan qanı və göz qaş, kimsən? Yəni, qan ki başından axıb, gözün, qaşın qana bələşib, kimsən? Annova hansı günah üstə dəgib daş, kimsən? Çünki daş vurmuşdular bu günü Aşuranın günündə, Həzrətin alnı paralanmışdı, alnından qan axardı surətinə. Annova hansı günah üstə dəgib daş, kimsən? Mehmansan bu kilisədə, vəfa pərvərürəm, mən sənə xidmətkaram, xidmətündəyəm. Nagahan qanlı dodaqlar vurulub bir-birinə. Allahın əmri ilə o kəsik başdan o yaralı ov çubuq dəyən dodaqlar, nagahan qanlı dodaqlar vurulub bir-birinə. Astı kipriklərini, baxdı qoca nökərinə. O rahib ki qoca yaşlıydı, dedi adın yazılıb Fatimənin dəftərinə, ruzi məhşərdə bu xidmətləri cübran elərəm, o yaman gündə gəlib dərdü və dərman edərəm, sən ki mənim bu kəsik başımı hörmət əlaməti olaraq kilisəyə gətirdin, indi istəyirsən biləsən mən kiməm, o kəsik başdan bu rahibə hatifdən səda gəldi, ənə bunu Muhammedin il Mustafa, ənə bunu Aliyin il Murtaza,
وانا ابن فاطمة الزهراء وانا المقتول بكربلاء وانا المظلوم انا الافشان انا الحسين ابن علي İstirsen bilen ben kimim? Ben peygamberin oğlu Hüseyin'im. Ben hanım Zehra'nın oğlu Hüseyin'im. Aliyel Murtaza'nın oğlu Hüseyin'im. Benim susuz halda, Kerbela'da, Aşura'da qətlə yetirilen Hüseyin. Deyir, bunu eşitdikdə o rahib uca səslə səsləndi. Eşhedü en la ilahe illallah ve eşhedü enne Muhammeden Resulullah. Təkbir elədi. İmam Hüseyin'in dilindən yazırlar o yaşlı nökərinə, dedi xidmətim muridi nəzərimdir ey piri hərəm. Ay yaşlı qoca, sən ki mənə xidmət göstərdin, yazılıb hökmü şəfaət sənə məsulim mənəm. Bax bir məsihi şəfaət alıb, amma sən mən müsəlmanam. Qəlbimizdə Hüseynin eşqi, sizlər bizlər məyər bu məclisdən şəfaət ala bilmərik. Xidmətim muridi mənzurimdir, ey piri hərəm. Yazılıb hökmü şəfaət sənə məsulim mənəm. Allah sənə şəfaət hökmü yazıb. Özdə məsul mənəm, vəli mehmanı və İsa'ya görə eylə kərəm, səndən bir ricam var, ay yaşlı nökərim. Qoyma çöllərdə qala qəmzədə ulduzlarımı, mümkün olsa kilisaya gətir o kimsəsiz qızlarımı. Çünü balaları qalmışdı gecədə, boyunlarında qollarında zəncir. Qoyma çöllərdə qala qəmzədə ulduzlarımı, mümkün olsa kilisaya gətir o kimsəsiz qızlarımı. Və səyələmün lədiyinə zələmü əyyəmün qələbin yəngəlibun Muhammedu al Muhammedə Muhammedi sələbə zikr elə.